2020-ci ilin iyulunda Dövlət Təhlükəsizlik Xidmətinin həbs etdiyi blogger Aslan Qurbanova 2021-ci il aprelin 15-də Bakı Ağır Cinayətlər Məhkəməsində hökm oxunub. Hökmə əsasən Qurbanov Cinayət Məcəlləsinin 281, yəni dövlət əleyhinə yönələn açıq çağırışlar və 283.1-ci, yəni kütləvi informasiya vasitələrindən istifadə olunmaqla milli, irqi, sosial, dini nifrət və düşmənçiliyin salınması maddələri ilə təqsirli bilinərək 7 il müddətinə azadlıqdan məhrum edilib. 23 iyun tarixində Bakı Apellyasiya Məhkəməsi bu qərardan verilən apellyasiya şikayətini təmin etməyib. İddia olunur ki, blogger Facebook, Instagram kimi sosial hesablarından dövlət əleyhinə təbliğat aparıb, milli ayrı-seçkilik təbliğ edən paylaşımlar edib. Qeyd edək ki, Qurbanov talışların hüquqlarının pozulması, onların ayrı-seçkiliyə məruz qalması haqda həqiqətə uyğun olmayan materialların yayımında suçlanır, amma o özünü təqsirli bilmir. Məsələ ilə bağlı Aslan Qurbanovun vəkili Fariz Namazlı və qardaşı Əbusalam Qurbanov kanalımıza müsahibə verib. Təfərrüatlar video reportajda. 14 iyul 2020-ci ildə Dövlət Təhlükəsizlik Xidmətinin tərəfində saat 10-11 radələrindən evdən aparılmışdır. Bu insan əskərlikdən qayıdandan sonra epilepsiya xəstəliyinə düçar olunmuşdur. Bizim pulumuz və vəsaitimiz olmadan bunu xəstəxanaları vaxtı-vaxtında apara bilməməyimizə görə və vaxtı-vaxtında dərman almamayımıza görə bu xəstəliklərə düşüşar biraz da bərkləşirdi. Dövlət Təhlükəsizlik Xidməti bunu evdən aparalandan sonra bir həftə bundan heç bir məlumat biz toplaya bilmədi. Bir həftədən sonra Aslan danışdı ki, biz bildik ki, Dövlət Təhlükəsizlik Xidmətinin binasındadır. Sən ingilədi, dedi ki, mən Dövlət Təhlükəsizlik Xidmətinin binasındayım. Evdən də aparanda həmin müddətdən Aslan yatmış vəziyyətdə olmuşdu. Üzr istəyirəm ki, evdə mənim yoldaşım idi və balaca qardaşım idi. Mən işdə idim. Həmin gün mən işdə idim. Belə evə gəlmişlər, birinci bələdiyyə nümayəndəsi kimi özünü təqdim eləmişdilər ki, qapını döymüşlər, Qurbanov Aslanın evidir, Qurbanov Əhədin evidir, deyilmişdi, hə. Onlar demək, Qurbanov Aslan burada yaşayır. İndi evdəkilər Aslanı qaldıranda bunlar gəlib girmişlər evə. Evə girmişlər ki, Aslanı görən kimi deyilmişdi ki, Aslan budur. Görür ki, bir xəstə uşaqdır, cansız, cəsasıdır olmayan bir insandır. Ondan sonra Aslanda evdən biraz müsahibəzat almışdılar ki, Aslan onların yanında ürəyi getmişdi. Bəli, evin içində biraz suzad vurulmuşdu, ayılmışdı. Aslan demişdi ki, qoy mən köynəyimi, adımı dəyişdirim, gedə. Deyib, qorxma, sən yenə də sizi buraxarı, bir dən gedə ifadə alay buraxarı. O buraxarı, bu buraxarı, bu insan 9 ay qapalı məhkəmələr getdi. Dövlət Təhlükəsizlik Xidmətinin binasında idi, biz məhkəmələrə gedə bilmirdi, məhkəməyə buraxılmışdı. Bəli, özünü də görə bilmirdi. Bir dəfə onu da deyə bilmərəm, atamla anam getmişdi Dövlət Təhlükəsizlik Xidmətinin binasında Aslanla görüşmüşdü. Bəli, ancaq biz bunun üçün paltar aparırdı, dərman aparırdı. Ondan sonra 9 aydan sonra Bakı Ağır Cinayət Məhkəməsi məhkəməsində 15 aprel 2021-ci ildə məhkəmə 7 il buna iş kəsildi. Məhkəmələrdə bizə söz verilmir, bizə heç bir söz verilmir. Girirlər, biraz danışır, çıxır, gedirlər, yenə də qüvvədə qalır. Ayın 9-u da apellyasiya məhkəməsi idi, ayın 23-ü də dedi ki, Bakı Ağır Cinayət Məhkəməsinin hökmü qüvvədə qaldı. Bu insanın xəstəliyinə baxılılmır. Bu insanın mürüvdə düşmənlə üzrə xidmət etdiyi zamanda təşəkkürnamələrinə baxılılmadı. Bütün xəstə kağızları biz vermişik onlara, onlara baxılmadı və bunun sabahsızlığına baxılmadı. Heç bir aksiya zadda olunmuyor bu insan, heç bir türməyə zadda düşmüyor, birinci işidir bu. Heç bir şeyə baxılılmadı, buna 7 il yenə də yerində qaldı. Bunu apellyasiya məhkəməsi olmadan 10-cu kolona apardılar, cəzalar verildi, buna karsa salındı, çox əziyyətlər verildi. Ondan sonra da bizə belə məlumat verirdilər ki, Kürdəxanıda yer yoxdur, 10-cu kolondadır. 10-cu kolona da gedəndə orada yazılmışdı, Karsdadır, ancaq bizə belə məlumat verirdilər ki, bu insan karantindadır. Əgər karantinlə Kars ayrıdırmı, eynidirmi? Əgər vətəndaşın cinayəti də olsa, vətəndaşa zulüm eləməlidirlər ki, bu insanın heç bir cinayəti yoxdur. Bu insan günə 3-4 dəfə epilepsiya xəstəliyinə tutulur. Xəstə türmələrdə bunu qeydə alınmır, heç bir xəstəliyinə baxılmır. 6 ay sonra apardılar, yəqin ki, bir necə deyək ki,
Nəyisə görə apardılar da belə deyə. Biz də etiraz eləmədik ki, vətənimizin uğrunda biz bu vətəndə yaşayırıq, biz Azərbaycan vətəndaşıyırıq. Canımızdan, qanımızdan keçməyə Azərbaycan vətən uğrunda, bayraq uğrunda biz hazırıq. Baxılmadı. Bunu apardılar. Ondan sonra bu xəstəliklər baş verdi. Bizim yenidən kasıb olduğumuza görə bunu vaxtı-vaxtında həkimlərə apara bilmirdi. Mən orada həkimlərə müraciət edirəm. Həkim də mənə deyir ki, ağır epilepsiya xəstəliyinin kağızını gətirin. Mən də deyirəm ki, bu kağızı hamısı verib Dövlət Təhlükəsizlik Xidmətinə. Bakı Ağır Cinayət Məhkəməsindədir. Mən o sənədləri götürə bilmirəm. Bunların bir dənə məqsədi bilinmir nədir? Bu insanı biz ölümcül halda görmək istəmirik. Bu vətənin uğrunda canımızda nə qədər gedən şəhidlərimiz var. Özü də vətən döyüşləri başlayanda Aslan özü məktub yazıb, Cənab Prezident, Ali Başkomandan, vətənin dar günündə olduğuma görə mən vətənin döyüşməyə getmək istəyirəm. Könüllü də yazıb, Dövlət Təhlükəsizlik Xidmətinin orada tutulandan sonra müharibə başlandı. Orada könüllü də yazıb, o məktubə bilinmədi, Cənab Prezidentə çatdırdılar, çatdırmadılar. Mən də çatdırsaydılar ki, bu döyüşə gedərdi. Misal üçün, mən özüm də ön cəhbədə xidmət eləmişəm. Böyük qardaşım da ön cəhbədə xidmət eləyib. Biz hər zaman Azərbaycanın torpaqların vətən uğrunda canımızdan, qanımızdan keçməyə hazırıq. Biz bu vətən oğluyuq, biz qıraq vətəndaş deyirik. Nə olsun, millətim talışdı, biz Azərbaycan vətəndaşıyıq. Biz həmişə Azərbaycanı öz anamız kimi istəmişik. Ona görə hərbi hissədə, Maladoy taborda biz nəyə and içirik ki, vətən uğrunda canımızdan, qanımızdan keçməyə biz hazırıq. Əgər Aslan separatçı olsaydı, o and içməzdi. Əgər Aslan separatçı olsaydı, təşəkkürnamələri olmazdı. O vaxtı vətən xaini olardı, separatçı olardı. Olmadı axı, bir vətəndaşın başına bu işləri gətirmək valla düzgün deyil. Elə məlumat veriblər ki, ya separatçıdır hakimiyyəti güclə ələ keçirməyə görə. Dövlət əleyhinə açıq çağırış. Bəli, o da sosial şəbəkələrində 2016, 2017, 2018-də Luboy, onun profillər tez-tez bağlanırdı, oğranırdı, kodlarına oğranırdı. Biz də belə başa düşürəm ki, bu indi bu dövlət əleyhinə heç bir şey paylaşmayıb. Bunu bu profillər oğrayanda, yəqin ki, bunu kim oğrayıbsa profilləri, o paylaşıb. Ya bununla düşmənçiliyi var, ya bununla nəsə bir şey, necə demək, bir fikirdə olub. Ancaq Aslan o hərəkətləri eləməyib. Mən özüm də indiyə qədər sosial şəbəkələrinə elə də girmirəm. Misal üçün, kasıb ailə nə düşünər? Kasıb ailə düşünər ki, bugün bir manat qazanım, çörə yaparım evə. Vətəni sevən də kasıblardır. Vətən uğrunda can verən də kasıb balalarıdır. Bizi hər zaman hazırıq. Hər zaman hazırıq. Öz başımızın, İlham Əliyevin həmişə tərəfində olanlar da biz kasıbları. Həmişə ona dəstək verəndə, onun seçkilərində, ona səs verməyinə həmişə biz onun yanında. Biz də üzümüzü tuturuq Cənab Prezident İlham Əliyev. Mən buradan aidiyyəti qurumlara, Ali Baş Komanda və dövlət başçısı İlham Əliyevə bir vətəndaş kimi müraciət edirəm ki, Cənab Prezident, səsimizə səs verin ki, qoy bu vətən uğrunu, bu vətən balası, bu Azərbaycan balası, cavan bir insanı bu qədər işgəncələrlə, bu qədər haqsızlıqla qoy ölməsin türmədə. Biz xahiş edirik, Cənab Prezident, xahiş edirik Mehriban xanımdan. Mehriban xanım, siz də bir anasınız, bir ana kimi siz də Aslanın anasını başa düşün ki, səsimizə səs verin. Səs verin ki, bu insan tezliklə azad olsun. Əgər bu qədər də cinayəti ola bilməz, biz Cənab Prezidentə müraciətim budur ki, Cənab Prezident, aşağı qurumlara müraciət edin ki, bu insanın işinə baxılsın, bu insan tezliklə azad olsun. Valla olmaz, billa olmaz. Biz nə inəyə bilərik? Biz kasıb ailəsi necə dövlət çevirişi eləyə bilər? Dövlət çevirişi eləyib hanı onun ətrafı? Heç kim yoxdur axı, bu təkdi axı, bu yetim balası təkdi axı. Necə deyək, buna yəqin ki, gördülər təkdir, ətrafına çıxan olmadı, ona görə bu qədər buna 7 il iş verdilər. Biz də güvənirik öz prezidentimizə, Mehriban xanımımıza,
səsimizə inşallah səs verəcəklər. Aslan Qurbanovun ona qarşı irəli sürmüş iddiamlarla hər hansı bir bağlılığı yoxdur. O, onun Facebook sosial şəbəkəsində yazdığı statuslar sadəcə yəni onun şəxsi fikirləridir. Həmin fikirlərdə hər hansı bir hakimiyyətin zorla ələ keçirilməsinə, hakimiyyətin zorla əldə saxlanması kimi çağırışlar mövcud deyil və Azərbaycanın ərazi bütövlüyünün zorla dəyişdirilməsi kimi fikirlər mövcud deyil. O baxımdan ona bu statuslara görə 7 il müddətinə azadlıqdan məhrum etmə cəzasının verilməsi də hesab edirəm ki, tamamilə qanunsuz və əsassızdır. Və məhkəmə hökum çıxararkən daha çox yəni əsas mövqe ondan ibarət olub ki, Aslan Qurbanov bir neçə məzmunda, yəni bu tip məzmunda statuslar yazmaqla yəni bu cinayəti təkrar olaraq törədir və eyni zamanda bir qrup şəxs tərəfindən bu cinayət törədilib. Halbuki həmin bu statuslar yazılarkən ümumiyyətlə Aslan Qurbanova kim tərəfindənsə göstəriş verilməsi, kiminsə ona bu məzmunda statusları diktə etməsi və ya Aslan Qurbanovun Facebook sosial şəbəkəsindəki profilinin kimisə tərəfindən idarə olunması kimi hallar məhkəmə iclasında ümumiyyətlə sübut olunmadı və ittiham tərəfi də bununla bağlı hər hansı bir sübut təqdim etməmişdir. O baxımdan yəni biz hesab edirik ki, bu statusların yazılması şəxsin ifadə azadlığına daxildir və onun ifadə azadlığına görə 7 il müddətinə azadlıqdan məhrum edilməsi də tamamilə əsassızdır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.